7 kəndi birləşdirən avtomobil yolunun asfalt qatının çökməsi nəqliyyat vasitələrinin hərəkətini çətinləşdirib. Lənkəranın Hirkan-Daştatürk Biləsər yolunda sürüşmə aktivliyi son yağıntılardan sonra daha da genişlənib. Yol yatağında yaranmış iri çatlar hətta 20-30 metr kənara doğru genişlənib. Sürücülər burada hərəkət etməyin həm çətin, həm də təhlükəli olduğunu deyirlər. Sürücülərin sözlərinə görə yol üzərində əmələ gəlmiş çatlara yağıntı sularının dolması buradakı sürüşmə aktivliyini daha da artırıb. Nəticədə yol tədricən keçilməz hala düşüb. Bu yolun sol tərəfində çaydır, su yuyur, torpağı aparır. Məcburiyyətən o yol sürüşüb gedir. Buna görə də yerə aşağıdan betondan çəpər, dayaq vururlar ki, bu sürüşməsin. Xahiş eləyib bizə bu arada köməli göstərəsin. O yol paşlı demək olar ki, bəlkə bir 10-15 gündür belədir. Yağıntı olduğuna görə biraz da çox çöküb. Bu qədər də çökməmişdi. İndi gecə biri gəlsə, bilmədən, gəldi burada düşsə nə olacaq? Orada bir dənə zınak keçməsə qoysular ki, bir 10-15 metrdə bir zınak qoysular ki, cəmaət görsün ki, bu yol çöküb. Ki, gələndə bir sürəti azalsın, bir keçə bilsinlər, qaza şərəti törətməsin. Doğrusu çox çətindir, maşınlarımıza da ziyan dəyir, özümüz də narahat keçirik bu yolları çox. Belədir də, heç bu yolun düzəlməsi 5 ildir bu yolu düzəldiblər, görün nə günə qalıb. Hazırda iri tonajlı yük avtomobilləri həmin yoldan demək olar ki, keçə bilmir. Sakinlərin sözlərinə görə kəndləri birləşdirən alternativ yol isə yalnız yay aylarında işləyə vəziyyətdə olur. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən sorğumuza cavab olaraq bildirilib ki, yolun sözü gedən hissəsi nəzarətdə saxlanılır. Əraziyə baxış keçirilib və mövcud vəziyyət qiymətləndirilib. Texniki təkliflər hazırlanaraq aidiyyatı üzrə təqdim olunub. Hava şəraiti imkan verdikdə ərazidə təmir bərpa işlərinə başlanılacaq.